Biri var idi, biri yox idi. Uzaq dağların ətəyində, səssiz bir kənddə yaşayan balaca bir qız var idi. Adı Zeynəb idi. Zeynəb sakit, amma biraz inadkar uşaq idi. Axşamlar ev tapşırıqlarını eləməz, anasının dediklərinə isə qulaq asmazdı. Ən çox sevdiyi isə gecələr pəncərədən baxaraq aya tamaşa etmək idi. Bir gecə Zeynəb yenə tapşırıqlarını etməmiş pəncərədən bayıra baxırdı. Ay çox parlaq görünürdü. Zeynəb astaca pıçıldadı. Kaş səni yaxından görə biləydim, ay. Birdən ay sanki ona cavab verirmiş kimi daha da parlaq oldu. Zeynəb gözlərini qırpdı və birdən-birə özünü kəndin kənarındakı çəmənlikdə gördü. Hər tərəf işıqlı idi. Qarşısında isə böyük, gülümsəyən bir ay dayanmışdı. Ay dedi, salam Zeynəb, səni çoxdan izləyirəm. Gözəl arzularım var, amma bəzən inadın yaxşı xüsusiyyətlərini kölgədə qoyur. Zeynəb utanaraq başını aşağı saldı. Mən sadəcə tapşırıqları sevmirəm. Çox çətindir. Ay yumşaq səslə dedi. Hər şey çətin görünə bilər, amma sən çalışsan, işlərin nə qədər maraqlı olduğunu görəcəksən. Mən də hər gecə səmanı işıqlandırıram ki, qaranlıqdan qorxmayasan. Bu da çətin işdir, amma mən onu sevərək edirəm. Zeynəb dərindən düşündü. Ayın dedikləri ona toxundu. Ay əlini uzadıb Zeynəbin başını sığalladı və dedi, İndi evinə dön və dediklərimi unutma ha. Bir anda Zeynəb gözlərini açdı və yenidən özünü otağında gördü. Gecə idi, amma ürəyi sevinç dolu idi. Səhəri gün erkən oyandı, tapşırıqlarını etdi, hətta anasına da kömək etdi və ayın sözlərini heç zaman ağlından çıxartmadı. Sevgi ilə görülən hər iş gözəldir.